Ya son anda sənədli filmi yanvarın 20-si saat 21:00-da Azərbaycan televiziyasında təqdim olunacaq. Azərbaycan televiziyası 20 yanvar faciəsinin il dönümü ilə bağlı yeni sənədli film çəkilişlərini artıq bitirib. Son anda adlı filmdə 20 yanvar hadisələrinin şahidi Nazim Ələkbərovun həmin gecə gördüklərindən və yaşadıqlarından bəhs olunur. Sənədli filmdə Nazim Ələkbərov obrazı onun oğlu Məmmədəli Ələkbərova həvalə olunub. Nazim Ələkbərovun müsahibəsində də yer verilib. Məlumat üçün onu da qeyd edək ki, Nazim Ələkbərov 20 yanvar hadisələrindən sonra çəkilmiş və görüntülərdəki Zaporoj üçün hazırda da biz təqdim edirik. Markalı avtomobilin sahibidir. Həmin gecə 37-22AQ nömrə nişanlı maşının üzərindən piyadaların döyüş maşını keçib, lakin Nazim Ələkbərov son anda onun içindən sağ-salamat çıxa bilib. Sənədli film məhz bu səbəbdən son anda adlanır. Filmin qəhrəmanı avtomobili bugünə kimi saxlayıb. Tamaşaçılar 20 yanvar faciəsinin şahidi olan həmin maşını sənədli filmdə görə biləcəklər. Filmdə hərbiçilərin hərbi texnikalarla Bakıya daxil olma anı da obrazlı şəkildə həks olunub. Arxiv kadrlarda da son anda filmində yer alacaq əlbəttə ki, ssenari müəllifi Afaq Əhmədova, rejissoru Elnur Məmmədov olan sənədli filmin operatoru Cavid Əliyevdir. Son anda sənədli filmi yanvarın 20-si saat 21:00-da Azərbaycan televiziyasında yayımlanacaq.